Sabahınız xeyir olsun. Bugün sizin üçün Holland pendirli omlet hazırlayacağım. Bunun üçün bizə nə lazım olacaq? 2 ədəd yumurtadan istifadə edəcəm. Kərə yağı, Holland pendiri və 2 dilim toz çörək. Yox, toz çörəyiniz yoxdursa, adi çörəkdən də istifadə eləyə bilərsiniz. Əvvəl yumurtaları bir qaba sındırırıq. Tavamıza yağ əlavə edirik. Yumurtaya duz, pul biber əlavə edirik. Əlavə edirik. İsinmiş tavamızın içərisinə yumurta bişir. Sonra pendir əlavə edəcəm. Çörəyimizin üzərinə əlavə etdikdən sonra bunu bu cür bükürük. Bir az tavamızın içərisinə əlavə eləyirik. Əgər lap tez alınmasını istəyirsinizsə, çörəyi əvvəlcədən tosterda da istidə bilərsiniz. Elə isti çörəyin içərisinə əlavə eləyə bilərsiniz. Yox, əgər toster yoxdursa, onda tavada da bir az hər iki üzünü çox az miqdarda istidə bilərsiniz. Bizim tava isti olduğu üçün o qədər də saxlamayacağım. Əridiyinə görə çox saxlamağa ehtiyac yoxdur, elə götürürəm. Bu cür bizim tostumuz hazır olur. Sizə nuş olsun.